Kimlə danışıq aparıbsınız? Nə razılığa gəlibsiniz? Bunu yaxın günlərdə media barədə işıqlanma aydınlığı götürəcəksiniz, oxuda oxuyarsınız inşallah. Dövlətin özü ilə danışıqlar aparılıbdır, dövlət razılıq verib. İnşallah yaxın günlərdə işdə oxuyarsınız bunu mediada. Nəyə razılıq veribdi dövlət? Dövlət bu problemin həllinə. Hansı problemi? Hansı problem üçün gəlmişsiniz bura? Elə həmin problemi. Sizin yəni hökumətdən, dövlətdən əsas tələbiniz nədir? Bizim dövlətdən tələbimiz biz baş verən hadisənin həllini istəyirik. Dövlətə söz verib həll eləyək. Yəni hacının həbsdən azad edilməsini istəyirsiniz? Bəli. Daha nə istəyirsiniz? Heç bir şey. Burada toplanan cəmaatın ancaq marağı budur, başqa heç bir şey. Məşə deyir, bu hacının buraxılmağı barədə dəyin nə vaxt bizlər buraxılacaq? Həll olacaq söz veriblər, yaxın vaxtda. Məşədə atam lazımdır, sizə necə olur? Deyinirsiniz, Məhəmməd Fəmiləm, söhbət sizə lazım olan mövzunu eşitirsə kifayət eləyək. Ona görə də mitingi təxirə saldınız. Bəli. Bəs nə vaxt keçirəcəyiniz, əgər tələb yerinə yetirilməsə? Əgər məsələ həll olunmasa, yenə də danışıqları inşallah media oxuyarsınız. Hər hansı bir qərar gəlsə, inşallah oxuyarsınız mediada. Yəni, mitinglə bağlı qərarınız yoxdur? Necə ki, bundan qabaq, biz bir qərar vermirik, qərar verən cəmaatdır, xalqdır. Əgər qərarı xalqın belə olsa, yenə media oxuyarsınız inşallah. Deyirəm ki, gəlmişsiniz, bura zəhmət çəkmişsiniz, çəkiliş aparırsınız ki, poşa getmiyorsunuz, biləsiniz ki, bir azdan çoxdan informasiya toplayırsınız. Hökumətlə aparıbdır? Yağın düşər cənablar hökumət. Heç şeydir, o danışıqlar aparılıb, belə olub, elə olub, hökumətin təxribatı da olamaz. Yox, yox, bu nə üçün biz getməliyik təxribatı. Yağın inşallah 2 ay ərzində çox şey olub, elə olub, elə tezliklə bu işə təkan verilmiş. Hacı kim aparıbdır danışıqları kənd cənablar? Bilmirəm, mən sizə dedim qardaş kimi ki, biraz tikə para müsahibə verdim, sizə bilmirəm. Allah sizdən razı olsun.